Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Pərmanov rayonu ərazisində yerləşən mağazaların birindən 1400 manat dəyərində olan qızıl zilət əşyasının oğurlanması barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyindən Lentaza verilən xəbərə görə Nərimanov rayon polis idarəsinin 18-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə uğurluq əməlini törətməkdə şübhəli bilinən Babayev müəyyən olunaraq saxlanılıb. Araşdırma aparılır.